paytaxt və bölgələrdə elektrik enerjisinin təalanması halları aşkarlanaraq Azərışığı Açıq Səmdar Cəmiyyəti elektrik enerjisi itkilərinin azaldılması yönündə yeniləmə işlərinə davam edir. Xüsusilə innovativ texnologiyalar əsasında həyata keçirilən yeniləmələrlə yanaşı abonentlərlə mütəmadi maarifləndirici söhbətlər aparılır. Görülən tədbirlərə baxmayaraq elektrik enerjisinin təalanması hallarının qarşısını tam almaq mümkün olmayıb. Azərışığı Açıq Səmdar Cəmiyyəti əməkdaşlarına sayğacçılara aylıq baxış zamanı həm əhali, həm də qeyri hələ abonent qrupları arasında elektrik enerjisindən qanunsuz istifadə halları aşkarlıyıb. Abşeron rayonunda 2 ayrı fərdi yaşayış evində sayğacğa baxış zamanı məlum olub ki, məzlə sayğac sxemindən kənar xətt daxil olur. Həmçinin Xəzər rayonunda Maşdağa kəndində və Balakən rayonunda fərdi yaşayış evlərinə baxış keçirilirkən evlərə sayğac sxemindən kənar xətt daxil olması aşkarlanıb. Azərışığı açıq səhmdar cəmiyyəti tərəfindən Ağstafa rayonunda sayğacçılara aylıq baxış keçir belə zaman fərdi yaşayış evində sayğacın giriş-çıxış xətlərinin eyni yuvada birləşdirildiyi müəyyən olunub. Fərdi yaşayış evləri ilə yanaşı obyektlərdə də elektrik enerjisindən qanunsuz istifadə halları aşkar edilib. Zirə qəsəbəsində yerləşən marketlərin birində, Şirvanda isə Gözəlli salonunda obyektlərə sayğac sxemindən kənar xətt daxil olduğu müəyyən edilib. Qeydətək elektrik enerjisinin abonentlərə keyfiyyətli verilməsi və tələmə hallarının qarşısını alınması məqsədi ilə Azərişəq açığsəmdar cəmiyyəti mütəmadi monitorinqlər keçirir. Qanunsuz istifadə aşkar olunduğuda abonentlərin elektrik enerjisi təchizatı dərhal dayandırılaraq barələrində qanunvericiliyin tələblərinə uyğun tədbirlər görülür. Həmçinin həmin obyektlər və müəssəələrin adları kütləvi informasiya vasitələrində ictimaiyyətə təqdim olunacaq. Abonentlər bilmədilər ki, uçotdan kənara qoşulmamalar səbəbindən elektrik xətləri həddən artıq yüklənir. Nəticədə həmin xətlər boyunca elektrik enerjisinin keyfiyyəti azalır və gərginliyin aşağı düşməsinə səbəb olur. Bu da abonentlərin keyfiyyətli və dayanıqlı elektrik enerjisi ilə təmin edilməsini maneeylər yaradır. Ən əsası isə belə hallar insanların həyat və sağlamlığı üçün təhlükəlidir.